indi də sənindir. Elə dolaşın yadından. Mənim ağzımı bağlayarlar, gözlərimi də bağlayarlar, işaratla elə sözlər deyərəm, heç sənin ustadlarım deyərəm. Mən Aşıq Məmmədəm, qardaş. İstəmirdim özümlə dəm vuram, amma burada Aşıq meydanında hərbə zorba da var. Məmma da var. Abbas Hacı böyle boğularlar. Ay cemaat. Mənə baxıram. Allah'ın olsun bu aşık bilirsən nə deyil, bunlar birbirine değil. Cemaatın evini Allah yıkan da aşığın evin yalan yıkır. Benim bir kaynanam var. Sen burada bir çay iç, ben ölüm geldim. Benim bir kaynanam var. Boyumuz üstüne. Nasıl selam? Bunlar birbirini örgüledip. Sen Abbas Hacı. Ahmet. Daralıya ile İran futbol oynuyordu. O yanda gol vururdu, el çalırdı. Bu yanda gol vururdu, el çalırdı. Çıkıp eşikte de gördüm bir ay kız, kim mutlu? Senin o vakalarsan bilmirsən ki mutlu neye el çalsan. İndi damının qavaltısı mətədə yatır, deyir ne oldu, deyirəm işte. Bak mənə. Şu kimindir orada? Bak dövüldüz de durun orada. Qardaş, bax. Bəy, çox yox, demirəm, 10 dəqiqə saxla. Bunun çıxacağı var, görün. Soruşsan ya, mənim ağam əlidir, nəzər salsa dağı daşı əlidir. Həmişə fürsətin düşmana verərdi. Mən soruşaram, qalar aciz, abrı gedər burada cəmaatın içində. Sözüm var, söz soruş, cavabını deyim. Bəyə mən deyərəm 10 dəqiqə dayanar orada. Qoy cəmaat bilsin nə var, nə yoxsa. Belə sinninlə yekə danışdı. Ay olana, mən təpilsəm söz soruşmağa. Valla belə mənim 10 bərabər ağırdı elə sinəmdə sözüm var. Sən yemin. Mən istəydim, sən bir nəfəs çəkəsən, ay olan yazıqlığım gəl. 2-də 3-də Osman düşmez. Anasının karnında bu sırra sen ağrıp olsan atsalla gel meydana ay aman aman. Habere bu sırra sana Arif olsan asan da gel meydana. İşi yekətdin, nə dedin? Tələsmə. İşi yekətdin, dədəmin çörəyəkdir. Sənə burada bir aşıqlı nişan verəcəyəm. Heç miyanada da duramayacaq. Muəmmadan qələ qururam. Tapanda gəlməkdən. Matahovu dürrü eylə. Açanda gəlmə, satanda gəl meydana. Hansı uşaq danışıbdı anasının qarnında? Bu sırra sən arif olsan,
Açanda gəl meydana. Atanmasan gəlmə mənim meydana. Mənim bir balaca oğlum var, o günü buna mədrəsədə sual vermişdilər bunu. Getdi, gördüm cavabın yazıb, getdi də caiz aldı. Özü 3 oxuyur. Hansı uşaq danışıbdı nənəsinin qarnında. O uşaq gördüm yazıb, getdi də caiz aldı. Nə yazıb? İndi mən deyim, cəmaatın hamısı xoşbəxt olsun. Sağ ol. Sağ ol. Keman üstüde yatanda gel meydana. Dedim İsa Mehdi danışıbdı anasının karnında. Elif Bey Cemali ile katanda gel meydana. Katanda gel meydana. Danışır diyemezsin karnında. Düz sen yatsan şikar ve satanda gel meydana. Çək oxuvu keman üstə atanda gel meydana. İsa Mehdi danışıbdı anasının karnında. Elif Bey Cəməl ilə qatanda gel meydana. Söz tap, söz danışınan mənə tapbaca nağıl demə. Fəqət hisslənib o sazı vurarsan sınar, o sənin çörək ağacındır. Bir də mən ölüb gedib evdə savaşıb. Ah, adama ağır gəlir, belə söz danışır, kopelinə yemir, nə eləyim mən? Geç, kopel deyirsən. Geç o başa. Geç o başa. Baba, sazı yələk qoya gedə dura səfə-səbədi qalalayıb. Satanda gel meydana. Günahsına satanda gel meydana. Deyir Adəm necə seyr eylədi ərş-i kürsü səmanı. Dayan görüm nə deyir bu aşıq. Nə canlıdır dırnağından gəldi 3000 il qanı. Aha. Nə mələyin
peşəsi idi ol Qur'an oxumağı. Bu əsrarın binasına çatanda gəlir. Baxıram, elə az çox ustalara qulaq asıb bir sözləri öyrənibsən. Deyir, bunu mən bilməyəcəyəm. Cəmahatda deyir, ha, indi ürəklər çırpınırlar. Görəsən bu sualın, bu sözün, bu əmman. Baba, hələ aşıq biləcək, bilməyəcəkdir. Yavaş-yavaş pişirirəm ki, meydandan qaçmayasan. Çox işlər olacaq. Al cavabın deyim, belə olmayacaq. Deyəsən, çox atıb baş apardı. Göverçindi geldi dırnağından 3000 il kalır. Dedim Həbib meleğin peşesi oxumaqdı Qur'anı. Ağlıma çətin batacaq, batan da gel meydana, batan da gel meydana. Adəm 1000 il gəşt eylədi, ərşi kürsü səmanı. Kəbutərdir, gövərçindir. Dırnağından gəldi 3000 il qanı. Həbib mələyin peşəsi oxumaqdır Qur'anı. Ağlıva çətin batacaq, batanda gəlməkdir. Afərin. O Həbib mələk İcazə ver ya. Bir. O 3000 ili qabaqcan deyə görüm bu güvərçinin dırnağından niyə qan gəlir? Bir o. Bir o Həbib mələyin fəlsəfəsini deyə görüm o nə mənadır? Başlamısan deyirsən. Bəlkə mənim kitablarıma baxmısan deyirsən. Aha, və sən kitabla aşıqlıq edirsən? Hə, elə bir ki, işçi müzəc aşağı çıxacaq. Həbib mələyin böyüklər, ariflər hamısı güzəşt eləsinlər. Həbib mələyin o cür ki, tarix, rəvayət belə ustadlar yazıb. Hətta Təfsir-i Əl-Mizanda cildi 13-cü cildidə də Əllamə-i Təbatəbai belə yazır. Həbib bir dənə mələkə, bir mələkənin adıdır. Bir tərəfi od, bir tərəfi sudur. Bir tərəfindən cəhənnəmdən haqqı var, bir tərəfdə behişdən payı var. Ay ola, bax görüm tələbəlik eləməmişsin. Allah rəhmət eləsin xəstə Qasıma. Mən elə bilirsən onların yolunda, o da 12 il Nəcəfdə qaldı. Kullu o ilahiyyatın hamısını, fəlsəfəni, məntiqi, şəriəti, təriqəti qutardı, gəldi saz götürdü. Mən də onların hamısını bilib, gəlib saz götürmüşəm. Değişmənin nəzərindən mənim məğzimi bir söz belə qatıb. Dedim, mənim anam ərəbi bilir. Dedim də mallılar, alim olar, gülmərik. Mənim anam elə mən dünyaya göz açanda, gözüm gözünə sataşanda mənə dedi, Fəmən yəməl misqalə zərrətən xeyrən gərər. Fəmən yəməl misqalə zərrətən şərrən gərər. O mənim qulağıma çatıb ki, misqalcan xeyr əməldə eləsin yazılacaq. Səni boşlayacaqdım. Amma bu seyri gedirəm Həzrət Adəmə. Hatta getdim oraya. Hatta qeyd edəcəyim.
Ondan sonra gedəcəyəm əflaka. Dünya yaranmamışdan qabaq ki, şəriət bağında vəzi kimidir, onları səninlə birlikdə olacaq. Bu millət özü qəzavət eləsin. Baxların əlinə baxma. Büyün səni əl çalırlar, mənə əl çalırlar. Bunlar naharacan deyər durur, mən nahardan sonra mərk. Fikrim özündə olsun. Çal görün. Binasına satan da gel meydana. Həzrət Adəm Meyracda necə ata minibdir? Onun adını mənə qəşəng deyir. Ona bax, Türkdən danış. Axı sən nəyə başlayırsan? Hansı yerdə, hansı göydə Həzrət Adəm yenibdir? Əvvəlində səcdəsində yarananda nə kəlməni deyibdi? Bu əsrarın binasına çatanda gəlməkdir. Baxıram, elə bu aşıq Sirusun aşıqlığı qalsın kənarda. Bu əsrara baxsız, bu məmmayalara, bu sirrilərə, bu açırıq burada. Neyinizən, adımız da gələndə cəmaat deyirək, ötür axır aşıqdır da. Bunların birinə də süz cavab deyin da. Aşığı da bəyənmişsiniz axı. Süzlə deyir ha, mən